Qırğızıstan-Azərbaycan Ticaret Palatasının açılışı oldu. Məqsəd ticaret ve investisiya sahesinde əməkdaşlığın təşviqi bu sahelerde biznes missiyalarının təşkil eləcə də iş adamları ilə qarşılıqlı əlaqələrin inkişafının təmin edilməsidir. Tədbirdə bildirildi ki, Qırğızıstan-Azərbaycan əlaqələri yeni inkişaf mərhələsinə keçid edir. Ticari əlaqələrle paralel olarak bizim düşüncəmiz gələcəkdə inşallah 2023-cü ildə Qırğızıstan-Azərbaycan Ticaret Palatasından yanaşı Qırğızıstan-Azərbaycan Ticaret Forumunun keçirilməsidir. Və bununla da yaxın bir müddətdə Qırğızıstan-Azərbaycan ticari əlaqələrinin genişləndirilməsinə nail olacağıq. Fikrimiz və məqsədimiz bundan ibarətdir. Və bildiyiniz kimi, Cənab Prezident bu il 2022-ci ildə Qırğızıstana səfər etdi və Qırğızıstanın Prezidenti Azərbaycana səfər etdi. Və biz də bu səfərləri daim izləyirik. Orada qarşımıza qoyulan biz iş adamları üçün bir öhdəliklər var və bugünkü gündə həmin öhdəliklərimizi yerinə yetiririk və həmin siyasətin davamı olaraq bugün bu palatamızın açılışını elan elədik. Tədbirdə bir sıra rəsmilərlə yanaşı Qırğızıstan ölkəmizdəki səfiri Kayrat Osmanəliyev də iştirak etdi. Səfir Azərbaycan və Qırğızıstan arasında yeni dövrün başladığını söylədi. Bugün Qırğızıstan-Azərbaycan Ticaret Palatasının açılışı oldu. Azərbaycanlı biznesmenlərlə səfirliyimiz arasında çox yaxşı əlaqələr var. Burada qırğız məhsullarının nümayiş olunacağı yerdə mövcuddur. Biz növbəti ildən ölkələrimiz arasındakı iqtisadi ticari əlaqələri daha da yüksək səviyyəyə çatdırmağı planlaşdırırıq. Bu səbəbdən iki ölkə arasındakı ticarət dövriyyəsinin miqyasının artırılmasına fokuslanmışıq. Bu 2022-ci il Qırğızıstan-Azərbaycan əlaqələrinin möhkəmlənməsində xüsusi əhəmiyyətli il olub. Bu ilin aprelində Qırğızıstan prezidenti Azərbaycana səfər etdi. Bu ilin oktyabrında Azərbaycan prezidenti Qırğızıstana səfər etdi. Bu səfərlər zamanı iki tərəfli müqavilələr imzalandı, iki tərəfli müxtəlif sahələrdə sənədlər imzalandı və bizim həm iqtisadi, həm diplomatik, həm siyasi, həm mədəni humanitar əlaqələrimizin gücləndirilməsi istiqamətində böyük işlər görüldü. Eyni zamanda bu il Azərbaycan Respublikasının prezidenti Cənab Prezidentin İlham Əliyevin təşəbbüsü və mən deyərdim ki, liderliyi ilə Türk dövlətləri birliyinin daha da möhkəmlənməsi istiqamətində vacib addımlar atıldı və hesab edirəm ki, bu tədbir də həmin o birliyin daha da möhkəmlənməsində xidmət edəcək. Qeyd edək ki, ticari-iqtisadi əlaqələrin inkişafı baxımından Qırğızıstan-Azərbaycan Ticaret Palatası müstəsna rola malikdir.